Bəyənmək hamının borcudur. Bəyənməyənlər öz vicdanına qalır. O ki qaldı hansısa əclaf, o anasının adından istifadə eləməsin. Şəhidlərin şəklini ora qoyurlar. Keçən dəfə mən müraciət elədim, bəziləri yığışdırıldı, amma hansısa bir əclaf şərəfsiz şəhidin şəklini qoyur ora. Nəsə baxış sayı toplamaq üçün, yorum yazsınlar deyənəmi, bəyəni üçünmü deyin. Altdan da yazır ki, bəyənməyin. Hər əclaf yazırsa, onun anasıdır. Problemi varsa, gəlsin Qəbələ rayonunun Orkuşdağ kəndində yaşayırım. Gəlsin mənlə üzbəüz danışır. Mən sənə orada şəhidin şəklini görüb birinci növbədə bəyənməliyəm. Bəyənirəm də. Onlar üçün də ölümə də getməyə hazıram. Çünki onlar bizim balamızdır. Mənim balamdır hamısı. Amma sənin sözünə görə mən bəyənmirəm. Yorum da sənə yazmışam. Sözün varsa, çıx üzə. Dalda çaqqal kimi gizlənmə, ay əclaf.